Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcərdə yeni mastif deyilən ərazidə, məktəbə yaxın ərazidə, marşruttan 300-400 metr məsafədə, 202-92-170 marşrutlarından 300 metr məsafədə, 3 sotun içində, 3 geniş otaqlı bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlar ev qismət eləsin, buyurun, baxın. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətində videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Nəzərdə çatdıram, hörmətli izləyicilər, evi ev yiyəsi özü şəxsi inşa elətdirib, həyətinə tamətdaşları düzdürüb. Gördüyünüz kimi, bura giriş darbazasıdır. Ev səliqəli bir həyət evidir. İndi burada bir əlavə də özü, ev sahibi özünə. Burada artıq əşyalar yığmaq üçün dikinti dikib. Gördüyünüz kimi, geniş bir yer var. Buradan yay mətbəxi kimi də istifadə eləmək mümkün olar. Evin yan tərəfləri, demək olar, bütün hər tərəfi açıqdır. Evin, bax, qıraqları genişdir, pənzərləri havalanmağa uyğundur. Demək, həsardan 2 metr məsafələrdə inşa olunub. Gördünüz ki, bax, evin bütün yan tərəflərini rahat keçmək mümkündür. Düz, bax, evin bu tərəfinə kimi, bax, ətraflı çəkirəm. Gördünüz ki, bax, burada da bir geniş bir yeri var. Evin bütün pəncərələr işıqlıdır, havalıdır. Hörmətli izləyicilər, bəlkə də 3 sotdan çoxdur bura. Yəni mən təxmini 3 sot deyirəm. Evdə həqiqətən çox geniş otaqlı bir həyət evidir. Daxil oluruq indi evin içinə. Evin içində təmir qaydasında. Buradan daxil oluruq evin içinə. Bura giriş hissəsidir. Buradan birbaşa burada bir san üzərindən, yəni hamamdan santar qovşağıdır. Gördüyünüz kimi buranda təmir qaydasındadır. Burada santar qovşağıdır. Buradan da birbaşa dəhliz sistemində keçirik, yenə əlavə. Burada sol tərəfdə mətbəxtdir. Olduğu üçün mətbəx mebelləri ilə kombi sistemləri evin üstündə qalır. Dəhlizin sonunda burada bir yataq otağıdır. Burada bir geniş bir zaldır. 5 metr, 5.50 bəlkə də onlar eni. Uzunluğu da 6.50 olar. Çox geniş bir qonaq otağı var. Buradan sol tərəfdə də bir yenə geniş 20 kvadratlıq bir yataq otağıdır. Buranı da genişdən sizə nəzərdə çatdırıram. Otaqları geniş otaqlı evdir, hörmətli izləyicilər. Nəzərdə bir dənə yenə bir elanı çatdırıram. Bizim demək, əlavə yenə bir əmlak sahibi kanalı açılıb. O kanal sırf ev sahiblərinin nömrəsi olacaq kanalda. O kanalı abunə olun, zıngrov işarəsini bildirimi aktiv edin ki, o ev, o həmin kanalda ancaq ev sahiblərinin nömrələrini qoyacaq. Orada makler xərclərindən iki tərəf, alan satan tərəfdə ikisi azad olacaq. Əlavə də Instagram səhifəmiz Sesal Altxat Əmlak səhifəsini takip edin. Öz kanalımız Sesal Əmlak YouTube'da, yəni deyirəm, kanalına daxil olun. Kanala daxil olundan sonra videolar bölməsi var yuxarıda. Videolar bölməsinə daxil olursunuz. Orada istədiyiniz qiymətə həm həyət evləri, həm mənzilləri, bina evlərini izləyə bilərsiniz. Hörmətli izləyicilər, bu evin start qiyməti 85 min manat 3 sotun içində məktəbə yaxın ərazidə yerləşir. Real alıcı olsa, başdakı nömrə ilə əlaqə saxlasın, birbaşa sahibi ilə görüşəcək, endirim olmağına olacaq. Nəzərdə çatdırım, endirim olmağına olacaq. 85 min stat qiymətdir. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın, Allah ev olmayanlara ev qismət eləsin, kim alsa Allah xeyrin versin. Amin.